Yuhu Kimi serialı başlayır. Başım çatlayır. Ay gülü. Gicgahlarım ağrıyır. Ay gülü. Oy. Oy. Gözlerime karanlık çökür. Ay bacı sen bana ne verdin? Ay bacı. Ne oldu ay Gülşen? Oy. Ay gülü. Ay bacı kuyruğu doldurmuşsun boş kaba. Deyirəm axı it kursağı yağ götürmür. Kurban oğlum ben ne varım? Sen özün istedin de. Oy ben tamamım Allah kessin. Ay. Oy, ben de hamısını yedim. Şimdi tazı öldürür. Ma bir dilim limon. Limon? Oy, limon. Oy, öldüm. Limon. Oy, öldüm. Ay, limon var idi axı. Ay, gül öldüm. Ay, gülü bacı öldü kurtar. Az bir dilim hiç olmaz. Allah haqqı, limon var idi. Oh, öldüm ay bacı. Belki derman vereyim. Az yok, kadın alım. Ay, gülü, kadın alım yok. Derman bana təsir eləmir. Heç olmazsa bir dilim limon. Vallahi var idi, elə bir şeytan aparıb yoxa çıxıbdı. Az el qəlbə söz danışsan, evə dükan bazar quruyub. Qaş bir dənə limon ol. Heç olmazsa bir dilim. Ay, gül öldüm. Oy, öldüm. Öldüm. Thank you.
Az bəhsdə də Gülşən bəhsdə gözün doğsun. Gülşən bəhsdə, bəhsdə. Bəhsdə Gülşən. Yoktu bu. Yukarı kalktılardı. Çağır gelsin. Salam abi, hoş geldin. Siz necəsiz? İş vaxtı harada beyinlənirsən, ha? Niye yerimdə yoksa, nəsə? Əmi, gördüm ki... Ha, kapını ört. Özün de gel görüm ha bura. Deyirlər. Əbi, neynəmişəm ki ben? Zəhrimar eləmsəm. Eşidəndən, əsəbimdən dilim dodaqma sirə. Mən səni kişi bildim, ürəyim açdım, sirrimi verdim. Ölüb utanmırsan, yerə girmirsən, gedib ağzının qapığını orada burada dağıdırsan. Əmi. Əmin olsun! Şərqiyə kimdir gedib ona söz deyirsən, əsə? Əmi, Şərqiyə nə demişəm mən? Sən mənim beynimin qanlı vaxtdır. Özümdən çıxartma. Sən deməyibsənsə də Şərqiyə hardan bilir bizim aramızda olan söhbəti? Hardan bilir? Bəlkə sənin üzüm söz götürür, onu mən deyə bilmərəm. Amma məni özünə tay eləmə. Mən heç vaxt kiminsə də qabağında xırtdaya-xırtdaya qalmamışam, hə? Adam kişi olar, hə? Hırqumu olsun, hə? O Şərqiyə, qadın ol-ola, səndən mərd çıxdı. Elə şeylər dedi, məni heyran elədi. Bağışda, əmi. Əmi söhbəti qutardı, hə? Qutardı əmi söhbəti. Bundan sonra, ancaq müəllim, özünü doğruldana qədər. Sən, bax burada, asan gəlib oturdun, ona görə qədrini bilmədi. Burada oturmaqdan ötürü, gərək layiq olasan oturasa. Çox asan gəlib oturdun, burada. Ona görə qədrini bilmədi. Burada oturmağa layiq olmaq lazımdır. Ona görə də cəzanı çəkəcəksən. Çağırmışam. Şərqiyə sabah gəlir. Sabah tezdənən olursan burada, mən özüm də gələcəm. Mən gələnə qədər açarı verirsən Şərqiyə. Heç olmasa bəlkə sərin çəkini belə birəz qaldıra bildiyin. Sağ olun, müəllim. Günahından. Şəkillərə görə keçirəm. Cövdət göndərib. Bir söz desəm olar, müəllim? Dinəm də, dinəm. De!
Sərvinaz xanım gəlmişdi. Şəkilləri görüb narahat olub. Mənə dedi ki, Fəxrini harada görsən ondan uzaq qaç. Həyətdə maşını gördüm, elə bildim gələn Fəxridir. Ona görə otaqda yox idim. Sərvinaz xanım düz eləyir. İndi nə tərsən? İndi yaxşıyam, ay gül qadınam. İndi yaxşıyam. Deyirəm, bu andırın zoqqultusu gedəndən sonra belə beynim döyənək olur. Hey, təzqin baş ağrısı yaman pis olur. Bu ya gülü gör, saat neçədir? Qaranlıq da düşüb. Bunlar gec gələcək. Hamısı iş adamıdır da, ay gülşən. Bilmək olur ki. Eləmi? Hey, qıraqdan nətəri görünür, bilmirəm. Günləri yüzaranları belədir də. 5 dəqiqə vaxt tapıb yazıqlar dincəlmirlər ki. Görsən, may qız, evin içində olmasan adamın ağlına gəlmir. Gec gələcəklərsə bəlkə mən gedim. Sən niyə onlar gözləyirsən ki, get də. Bilirsən, niyə deyirəm. Bu andırın zoqqultusu yatmasam kəsmir. Gedək, rahat ged. Ay, güllü qadınam. Birdən sabah çaşıb bir də istəsəm, sən canıma qızartma yeməklər vermə. Elə sulu yeməklər ver. O da gözüm üstə. Gözlərim var olsun, qadanalım. Ya Gülşən, yemə da, yemə da, yemə. Qarnına şiş bassın. Sən orqanizmin yağ götürmür, yemə da. Və nə vacibdir ki? Sağ olsun atan, elə atan da sən də. Hörmətiniz artıq olsun. Belə qalmışıq, belə. Ürəyincə deyil. Nə? Atanın qaytarıb buranı almağı. Yox, niyə ki? Olmaya, rayondakı obyekti satmağı xətirənə deyil. Yox, xətirəmə nə edək? Onsuz da köçmüşdük burada, elə obyektin burada olmağı lap yaxşı. Amma ürəyincə olan adama oxşamırsan, bir şey görsənirsən. Yox, başqa məvzudur.
Yeni atanla aranda söz söhbət var? Yox, dərd orasından ki, bu dəfə atamlıq bir şey yox. Nə olub axı? Həsən də mənim qardaşım. Deyim də qardaş, deyim biraz yüngülləşim. Hesab vaxtı dədəmlə sənə boğaza çıxdım. Axırda da heç nə, uduzdum, bir gecədə oturdum. İnanırsan kişinin üzünə baxmağı utandım. Nə olub axı? Məryəm də qardaş, Məryəm mənim dilimi gödə elədi, boyumu soxdu yerə. Neyini baxı? Sən demə bu bir əldə kibar buz tuturmuş, ey. Seçdiyi də bir adam ola, məni yandırmaz, ey. Səməd, ya ki, Səməd. Hansı Səməd? Belinlə vurmuşdum, ha. Hə. Bax, o Səməd. Neyini eyib ki? Dərd orasındadır ki, Səməd eşin eləməyib. Və nə eləyibsə, Məryəm elədi. Neyini eyib axı? Ki, elə iş tutur ki, demək adamın özü də gəlmir. Dövlət mayı da şəkillər göstərdi ki, öldüm yerə girdiməyi. Məryəm şəkili? Səməd nə? Hə. Ay, yuxu, faxırlar şey olmaz. Müşfiq, özüm ölüm görməsəydim, mən də inanmazdım. Harada gördün, kim göstərdi? Dövlət. Fəxrə, Dövlət hara, Məryəm hara, Səməd hara? Dövlətdə Məryəmin şəkili nə gəzir? Qardaş, onun nə dəxli var? Bəhanə nəticəni dəyişmir ki. Kül mənim başım elə müşfiq. Mən buram Məryəmə görə satmışdım, Bakıdan evi ona görə almışdım, Laçarın birinə vermişdim ona. Mən buna görə dədəmlə üzgöz oldum, Ora köçmək istəyirəm, gedib oradan iş qurmaq istəyirəm. Yadıma düşsə dəli oluram, Fəxri, qulaqlarımı inana bilmirəm, nə şəkil? Nə bilim, Səməd ilə orada burada kafedə bir şəkilin birini daraz qalırdı, Səmədin ağzının içinə girsin. Orada nə bilim, harasa gediblər. Məryəm gilin həyəti döylüydü, başqa binaydı. Yadıma düşəndə çirik-çirik oluram, özümə də nifrət edirəm, həyatıma da. Hə, Zara? Hələ ayılmamısan? Axşamın xeyir. Hər vaxtdan xeyir. Evdəsən? Ay, yox, nə ev? İşdəyim obyektə. Bəs nə kəb yadıma düşmədim? Gəlmirsən? Sən hələ indi çıxsan dərsdən? Yox, dərsdən çoxdan çıxmışıq. Qızlarla oturduq kafedə, səni gözləyirəm. Kafe haradadır? Universitetin yanında. Onda gəlirəm. Hə, yaxşı, gözləyirəm. Gedirsən? Hə, uzağı 20 dəqiqə qayıdıram. Maşın atanda deyildi. Hə, olsun da, taksi ilə gəlib gələcəm. Yaxşı oldu, gətirin, buraları göstərim. Hə, bir də atam soruşsa, denən Zaran dalından getdi. Yaxşı. Alo. Hə, Famil. Çınar müəllim, hansı kabinətdədir? Hə, yaxşı, gəlin. Bay, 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 axşamın xeyir, ay, ala göz oğlan. Axşamınız xeyir olsun, müəllim. Xoş gəlmisən. Fəxri zəng gəlib çağırdı. Bəli, mənim, çox sağ ol. Əla, gəl görüm. Əyləş görüm. Fəxri başqa nəsə dedi? Yox, elə oradan buradan danışdıq. Yəni, öz barəsində bir şey dedi misə? Xeyr, mən. Onda utanıb. Üzü gəlməyib deməyəm. İşdi şayət. Sənə nəsə desəm, biz tərəfdə olum. O, Fəxrinin bəyəndiyi qız var idi. Önətər xəbərin yoxdur, polis qızı deyirəm bunu. Məryəm. Vay, sağ ol. Sən demə, bu qız dəlləyin biriymişə. Burada Fəxriyə gözqaş oynadır, o biri tərəfdə də başqasınla xosunlaşır. Fəxri vuran oğlan var da. Səməd. Ay, sağ ol. Sən demə, bunlar eşq yaşayırlarmış, hə? Bakıya gedəndə, qız, bu gədəni də çağırıb.
Evliye de götürəm de belə cəhənnəm olsunlar. Bizim nəyimizə lazımdır? Mən Pəxriyə görə deyirəm. Səməddə günah yoxdur. Kişi qaylaq istədiyini eləyir. Həcəb eləyir. Qız gərək öz hərəkətlərinə sərhət qoyaq. Düz bilirəm qada qalım. Ay, sağ ol. Ona görə deyirəm ki, sən biz tərəfdə ol. Fəxri bu Səmədlə olan haqqı hesabı bilir. Ona çox pis təsir edirdi, qadırma. İndi bu barədə hansısa bir söhbət düşsə aramızda, sənə də məsləhət ver. Səni eşidər, səni bizdən çox eşidər. Xatüş sumuzda nə qurban ol? Düzdür mü? Denən ki, ay Fəxri, ayaq, o kim, sənin ailən kim? Bir də bilsən nədir? Denən ki, Fəxri, nişanla özünə bir yaxşı toy elə. Onun acığına. Qoy görsün ki, sənin eş belə bir eşinə də döyüldü. Bax, sən desən, eşidər. Alın bir şey kəsti mi mən dediklərimdən? Başlama. Ay sağ ol. Ala göz oğlan. Salam Səməd müəllim. Saat neçədir? 13:00. Nə qədər? 7:00. Deməli, şey 7 dəqiqə gecikibsən sən. Gecikmisən deyəndə ki, bayaqdan gəlmişəm. Pəncərədən gördüm. Həyətdə laqqırtı vurmağı iş saysan, ha? Səməd, ikinci gündür buradasan. Nə tez dəyişdin? Mən dəyişməmişəm. Sənə üz verəndə sən ağ eləyirsən. Ağ eləyib neyləmişəm? Sənə deyirəm, işə vaxtında gəlmək lazımdır. Nə söz güləşdirirsən? Bəlkə axırıncı sözünü deyəsən? Ay, nə eşitmək istəyirsən, ey sən məndən? İki gündür buradasan, huynuz çıxarmışsan. Müdürü yedirsən, dayaxıra qədər elə də. Ha, başımı ağrıtmaz məni. Az əzizlərindir. Şələşüləni yıx. Xoş getdin, işdən azadsan. Bəli. Qadan alım, nə tərsən? Sən burada xeyr ola, evə niyə getməmsin? Xeyrdir, qadan alım, sənə bir şad xəbərim var. Deyirəm, bəxtəfərlərin tikini çəkirsən, qon əvəzində pul gəlir, Allah haqqı. Gör nə olub, axşam düşdü, gözlədim, gəlib çıxmadılar. Evdə ikinci qız var axı, yaxşı qızdır, dedim Aygülü. Daha gecdi, mən gedim. Dedi, get, elə evdən çıxmışdım, 5 addım aralanmışdım ki, bir də gördüm qızım, yerdə, küçədə. Deyirəm, adamın gərək bəxti gətirsin. Valla, bəxtəfərlərin küçələrindən də qızıl yağır. Qızıl, özüdən. Bax, gör, bax, bir üzüktü, bir dənə də boyun bağı. Deyəsəm, brilyantdır. Mahirə gəlir, brilyantdır. Sabah aparıb zərgərə göstərəcəm. Nə olub sənə? Heç nə, mən ziblə salmışam. Nə eləmişəm? Şərqəyə dediyin söz yadındadır. Nə söz? Üstümüzə gəlmişdi, sorğu suala. Hə, mən də mal alıb yola saldım. Mal alamadın, ziblə saldın. Neynəmişəm ki? Müəllimin mənlə danışdığı şərt var idi. Məryəm söhbəti. Hə. Hamısını gedib qoyub Çınar müəllimin ovcuna. Bura gəlmişdi. Kim? Sərgiyədir, nə zibildi. O yox. Çınar müəllim gəlmişdi. Şərqiyə sabah gələcək. Nə dedi? Çatan kimi məni vurdu. Şilləyinə. Dedi, qovardım. Şəkillərə görə bağışladım.
Ay elin qurusun. Ay qolun qurusun. Ay görüm qolun quruyub yanına düşdün. Harınlamışlar. Qudurublar da. Gözləri ayaqlarının altını görmür. Nə zulümlə, nə zillətlə uşaq böyük. Atasız uşaq böyük. Gəh oğlu, gəh dədəsi. Pişik asqıran kimi gəlir uşağını döyürlər. Sən elədin də. Sən deməsəydin belə olmazdı. Sən elədin. Yaxşı eləmişəm. Nəyi? Qızılı. Yoldan zaddan tapmamışam. Gördüm ev qızılla doludur, kisini götürmüşəm. Bəs sən dalı olmuşsan, nədir? Başına hava gəlib sən, mayar var? Mən nə danışdığımı yaxşı bilirəm. Hələ az götürmüşəm. Gələk çox götürəydim. Bəs sən dalı olmuşsan, başına hava gəlib, nədir? Ha, getdiyin bir gündə elə oğurluq edirsən. Əcəb eləmişəm. Sabah əysi gələn kimi sənin üstündə qalacaq, Bir də biləsi döyülür. Bax, bu qədər idi. Say yox, hesabı yox. Beşini də götürsən, biləsi döyülür. Sən mənim başımı oynayacaqsın. Sən bundan narahat olma. De görüm, o Şərxatın sabah nəyə gəlir? Burada oturmağa. Müəllim dedi ki, cəzandır. Çək. İndi sən onun köməkçisi olasın. Bəli. Boşa düşmədim. Ofisiant yoxdur ki, sən gətirirsən, hə? Olsun da, mənim, mən gətirəm, nə olar ki? Ona görə çox istəyirəm də mən bunu. Sağ olun, Şükür. Ay, sağ ol, sağ ol, sağ ol. Amma Müşfiqi yaxşı ağıl eləmişsən. Səmədi də sən yaxşı eləmişsən, ha? Getmişdi. Hə, getmişdim. Sərvi. Görün oğlum, Fəxri tək qalmasın deyə mən maşınımı götürmədim. Fəxrinin maşınından gəlmişik. Elə İmperiala da Fəxrinin maşınından getdim. Ha, getdim, girdim içəri, gördüm otağın qapısı bağlı. Səməd də yoxdur. Ora Səməd, bura Səməd. Nəysə, çağırdım, gəldi, təpindim. Onda dedi ki, məllim, Sərvinas xanım gəlmişdi. O tapşırıb. Sən demə, Fəxrinin maşınını görən kimi kabinetin qapısını bağlayıb da qaçıb. Azərbaycan, indi biz ikimiz də, yəni, ehtiyat elədik, qorxduq. Belə də götürəndə düz eləmişik, nəzarətdə saxlamaq lazım. Amma məncə, bir günə, iki günə ötüşüb keçəcək. Tək. Əzim, bax. Sən narahatsan, rahat ol. Yox, mən tək Fəxridən narahat deyiləm, Çınar. Nədanım, o qızı ürəyim ağrıyır. Heç yaxşı iş deyil. Hər kim eləyibsə, düz iş tutmayıb. Başsız olanda nə olar? O deməkdir ki, elə kim istəsə ona qara yaxa bilər? Qara yaxma nədir? İki dünya bir ola. Məryəm elə iş tutmaz, Çınar. Orada nəsə qurğu var. Sərvi. Çınar, xahiş eləyirəm. Əsəbləşib eləmə. Mənim Məryəm yox, Vicdanım narahat eləyir. Bir gün neçə dəfə zəng elədim, telefonu bağladı. Sərvi. Qulaq asda, görünə deyirəm. Mənə elə gəlir ki, bununla Məryəm söhbəti qutardı Çınar. Ona görə ki, işini dəyişib. Getdi Bakıya. Hə? Ona görə deyirəm ki, mənim Məryəm yox, vicdanım narahat eləyir. Hə, onu deyirdim axı. Neçə dəfə zəng elədim, telefonu bağladı. Axırda götürüb iş yoldaşına zəng elədim. Dedi ki, Məryəm yoxdur burada. Gedib.
Türkiye'dedir. Ha? Gidip belə cəhənnəmə gelsin. Lap yaxşı. Servin. Gəl sənə bir dənə belə bir yaxşı iş görək. Bunu nişanlayaq. Hı? Kimə? Dağa daşa niyə düşürük? Kül kimi qızdır da. Mane olmadım. Vay! Mane olmaq nə də, əksinə. Əv vaxtında gəlim sənə. Qısa nə? Dedi yorğunam apardım evə düşürtdüm. Ona görə ləngidim. Otur da balam. Yox, ey müşrik dedi, heç nə sifariş vermişsiniz. Mən gözləmişsiniz. Nə deyim, nə gətirsiniz? Heç nə deyib elə bəyirəm. Zaranı evə aparıb düşürtmüsənsə də, onda durun gedək evə. Ailəvi qəşəh bir şam eləyəyim. Dur görüm, gəl. Ürəklə keçirsə, büyün də vura bilər ya. Şivala. Maşallah olsun, atamın çəpi yaxşıdır. Tək həmişə yaxşı olsun da, bala. Biz də elə onu istəyirik, gəl. Aygülü, bəli, Fəxri gedəndə bir söz demədi. Dedi, ata soruşsa, de ki, Qardendə olacağım. Birinci qızı instituta düşürdü, oradan gedəcəm Qardenə. Aygülü, o qızın adı var. Bağışlayın, müəllim. Nəysə, işin ol. Sərvi, sən niyə belə fikirlisən ki, ay baba? Elə bil nəsə demək istəyirdin. Qoy fikrimi toparlayım deyəcəm. Yaxşı, onda sən fikrini toparlayana qədər, qoy mən bir söz deyim. Şərqiyəni qaytardım imperiyala. Dünən gəlmişdi yanıma. Şərqiyə? Hə. Nəyə? Deyirəm də, deyirəm. Bu, Fəridə, sənə videozlar göstərməmişdi. Nə video? Nə bilim, mən əsəbləşib onun üstə gedəndə nəzarət kamerasına düşmüşdüm. Bu, oradan yadına düşdüm. Bu, nə söhbət deyilirsən? Belə bir videonun olmağından sənin xəbərin vardı, əzizim? Hə, var idi. Qurban oğlum, niyə mənə demirsən? Sənə söz demək olur ki, Çınar. Söz eşidən kimi əsib çoxşursan. Demədim ki, birdən Fərdənin üstünə gedərsən, yeni problem yaranır. Sən onu oradan bildin. Üstündən nə qədər keçib onu? Şərqiyə göstərdim. Nəyi? Həmin o videonu. Telefonunu açdı, göstərdi. Nə münasibətlə? Bilə-bilə. Haa, olmaya hədə qorxu gəlib, ona görə işə qaytarırsın. Ooo, Sərvi qurban olun, o nə danışıq danışırsan? Əksinə, çox mehriban danışdı. Videonu göstərdi, dedi ki, məllim, mən sizi çox istəyən adamam. Heç vaxtda ağlıma gəlməyib ki, bunu polisə zada göstərim. Sən mənə nə deyil? Məni işdən niyə çıxartdınız? Sərvi, ikimizin canı üçün deyirəm. Elə yazığım gəldi, elə yazığım gəldi. Aydın oldum. Nə? Videonu görəndən mən deyirəm ki, bu Fərdənin ağlının işi deyil. Onu kim söylədir?
İndi aydın oldu. Neyse, iyi neyse. Sen onu yakın bırakıp eləmək, Çınar. Şərxatı adamdır. Ay Sərvi, sən niyə belə dərinə gedirsən? İndi qadın xaylağıdır, dana durun mən ondan prinsip aparım. İndi sözdür, ağzımdan çıx. Götürmüşəm, sonrasına da baxarıq da. Sən nəsə demək istəyirdin, he? Təzə işin oldu sən. Dünən klinikada başım elə qarışdı ki, heç orada gedə bilmədim. Gərək bir gün gedim dəyim. Yaxşı da ölsən gələmişdilər. Klinikada başa nəyə qarışmışdı ki belə? Elə onu demək istəyirəm. Dünən Maqsud gəlib çıxdı ora. Heç sənə də xəbər verməyə imkanım olmadı. Cövdət təzə hoqqa çıxardı baxı. Sən Vladi Qafqazda olanda Fəxrin evinə kimə aparsa yaxşıdır? Cövdət? Hə? Kimə aparıb ki? Maqsudu. Cövdət evin hacarı var, nə danışdın isə? Maqsuda hacar lazımdır ki, o var istəsə girə bilir. Yadındadır, rayondakı evə girmişdi. Elə Ulduz gilin evinə girməyi bəsdir də. Cövdətlə Maqsudun arası yoxdur. Sənə elə deyib, arası var, özdə çox istidir. Yaxşı, yaxşı, olsun, olsun. Bən nəyə görə aparırmış? Gizlənməyə yer axtarırmış. Kimin sevini yarıb? Aygülüm, bizim otaqdan o əmanəti gətir. Bildin də nəyi deyirəm? Bəli. Hə, ay sağ ol, onu gətir. Baş sizə. Doyan görmək, kiminsə də evini yarıb, bir torba qızılı götürüb, gizlənməyə yer axtarır. Haa, Cövdət ağıllı çıxıb da, aparıb soxub Fəxrinin evinə. Bizim də işinədən xəbərimiz yoxdur. Ələsgər gedirdi Bakıya. Dedim, ay Ələsgər, yol üstü dəy Fəxrigilə, çantamız qalıb orada. Gələndə götür, gətir. Getdin, oradasan? Hə, elə indi girdim həyətə. Maşınlar həyətdədir? Yox, bir dənə maşın var. Qoy içəri girin, biləcəm müəllim evdədir ya yox. Yaxşı. Hə, indi təsəvvür elə ki, Maqsud orada olanda polis gəlib onu tutub aparardı. Onda neyniyərdik? Kimə nəyi sübut eləyə bilərdik? Evində oğru gizlədibsən deyin, Fəxrin də bu işə qatacaqdırlar. Mənim canım üçün inanmağım gəlmir ki, Cövdət belə ağılsız iş tuta. Videosu var, nəyə inanmağın gəlmir? Maqsud nə dedi? Maqsud boynunu almır. Ay, yox, klinikaya nəyə gəlmişdi? Gəlib nə deyirdi, qızılların danca gəlmişdi. Ədə, ona görə deyirəm ki, birdən gələr üstünə xəbərin olsun. Ay, Sərvi. Bunların hamısı qızıldı. Hədə, görmürsən. Burada nə qədər qızıl var? Bu kimin evini yarıb, kimi bədbaxt eləyib. Bunun nə qədər qiymət olar? Heç nə bilməyib. Qiymətini nə biləm, heç saymamışam. Sayını belə bilmirəm. Onsu da qaytarıb verəcəm. Oğurluqmam mənim nəyimə lazımdır. Əgər qaytarma fikrin varsa da, qaytar çıxsın geçsin də. Cövdətlə Maqsudu boğuşdurmaq sənə xoş gəlir. O əclafın əməllərindən o qədər əsəb keçirmişəm ki, heyfimi çıxmaq istəyirəm. Sabahınız xeyir. Sabahın xeyir. Deyəsən, bir az gecikmişəm. Gül bunu apır. Qapın zəngini işitmədim. Açar var səndə, hə? Hə, dünən Gülü bacı verib.
Ya adamdan çıxarda bilmirəm də. Sən ölü adamdan çıxardamıram. Elə bil beynimə yazılıbdır. Şəkillər də gəlir durur gözümün qabağında. Nə şəkillərdir, Fəxo? Yəni elə bir yabırçı şəkillərdir ki... Bir yabırçı da qardaş, da nətər deyim. Səmədin Bakıda nə işi var? Məriyyəm niyə gedib ondan hansısa kafedə görüşsün? Şəkilin birində de nə bilim, hansı binanın qabağındadır, nə bilim, kimin evidir? Burada bir yabırçına var ki, belki nəsə işləri olub, soruşmaq olar da. Ənətək bir yabırçına var ki, şəkilin birində de bu belədiyindən sürüb az qalır səmədinin ağzına girsin. Şəkillərdən sonra Məriyyəm ilə danışmışsan, hə? Hə. Özünə dedi. O qədər əsəb idim ki, qardaş, xatırlamıram nə danışmışıq. Bəs Səməd? Nə Səməd? Səməd özünə deyir. Müşfik, mən gəyim Səməddən nə soruşam? Mən də öyləm, sənsən. Keyif nə deyəsən Səmədə? Nə lazımsa onu. Soruşuram ki, Məriyyəmlə sizin nə orta söhbətiniz var? Bakıdan gələndə gördüm də, yolda bir iki dəfə in elədim, dillənmədi. Özünü suçlu aparırdı. Həm də ona düzünü deməz axı. Səhv edirsən, Fəxri. Belə əziyyət çəkməkdənsə, get görüş danış, hər şeyi özündən soruş. Bəlkə heç nə yoxdur. Ənətər yoxdur, ya boyda şəkili var da. Özün bilərsən, mən olsam soruşarım. Özündən işlərəm hər şeyi. Sərvi. O qızın işinin Bakıya dəyişmək dəqiqdir. Əlbəttə, o boyda kişi yalan danışası deyil ki. O Adil müəllim dedi də, Məriyyəm gedibdi Türkiyə. Ha, mən Məriyyəmə neçə dəfə zəng elədim, telefonu bağlıydı. Ona görə Adil müəllimə zəng elədim, o da dedi ki, gedib burada yoxdur, Türkiyədədir. Zəng ona görə çatır. Demədi nə qədər qalacaq orada? Dayı onu soruşmadı. Ha, yaxşı. Niyə soruşurdun? Elə belə birdən yadıma düşdü. Ha. Yaxşı, sənə yaxşı. Fəxri, haradasan? Ha, onda səni gözləyirəm. Nara qədər bura gəl. Buradayım, klinikada. Başqa yerə getməliyəm. Ha, yaxşı, balam. Onda çıxanda xəbər elə. Buyurun. Gəlmək olar. Gəl. Sərvinəz xanım, birdən elə bilərsiniz, mən kimi saxlayıram, yox valla. Xüyədə də ona görə getdim ki, salam verməyə ehtiyat elədim. Dedim, birdən salamımı almazsınız və yaxud da nəsə deyərsiniz, qızın yanında pərt olaram. Mən sizlə heç vaxt prinsip aparmamışam. Elədiyiniz yaxşılıqlarım da hamısı yadımdadır. O video məsələsi də... Yalaşsızlıqdan olub. Mən özümə söz vermişdim ki, səni görməzdən gələcəm. Varsan, yoxsa, mən üçün fərq eləmirdim. Səni saya salmayacaqdım. İndi ki, gəlib belə danışırsan,
deməli səhvini başa düşmüsən. Onda sənə bir tövsiyə eləyim, özün söz açdığın üçün. Yadında saxla. O videonu sənə məsləhət eləyən müəllimin, yaxın gəl. Bilirəm, hamısını bilirəm. Hətta ora qədərini bilirəm ki, bəlkə heç sən özün də nə baş verdiyini başa düşməmsən. Ona görə deyirəm ki, yadından çıxartma. Bax, sabah birisi gün şərqiyənin özünə lazım olsa, səni bizə 3 qəpiyə satar. Heç ufda deməz. İndi de görüm, o sənə nə deyib beyni yedi ki, o videonu sən ona da verdin. Videonu polisə göstərib? Yox, polisə niyə göstərir ki? Öz işini aşırmaqdan ötürü ona lazım olan adama göstərib. Yəni, səndən istifadə eləyib. Heç xəbərin də yoxdur. Valla, mənə başqa şey demişdi. Kin saxlamayan adam illərlə tanıdığını, dəfələrlə ona yaxşılıq eləyən adamı 2 gün tanıdığı birinin ayağına verməz. Gedə bilərsən. Sağ ol. Yaxşı ol. Salam ben. Salam. Geliyorum ha. Sergiye gelmeyip görmem sen. Serden buradaydı, girişte dayanmıştı ama Ser gelmedi. Ela, ha, onda harda olsa özü yakınlaşar. Geliyorum ha bura. Yakın gel. Əzi laf, düşünülməmiş hərəkət edirsən, əmini də ki, hirsləndirib vadar edirsən ki, sən əl qaldırsın. Buradan gedəndən bütün gün özümə gələ bilməmişəm. Bəs mən səni çox istəyirəm, bax. Vicdansız, niyə belə hərəkət edirsən? Niyə belə edirsən? Canın sağ olsun, müəllim. Əmi qardaş oğlunu vurar da. Ay, sağ ol. Bax, indi tanıdığım səbət kimi danışdım. Şərqiyə gələcək, keç otu yerində. Otu. Eşitmirsən mənə, otu dedim da, otu. Əminin sağa hələ sürprizi var, Səhər-səhər danışmışam. Bir tur agentliyi var. Rəhbəri də tanışım, aparıb pasportunu verirsən ona, o özü hər şeyi həll edəcək. Get bir həftə Türkiyədə istirahat edin. Qoy şərqiyə gəlsin, gitsin, danışaq söhbətimizi eləyək, get hazırlaş. Get güncəl də bilər. Əmin, yaxşılığı heç vaxt unutma, ha. Onu yadında saxla. Əmin. Böyle bax. Pulunu, parasını da ödəmişəm hamısını. Get bir həftə kef elə də bu. Çox sağ olun, əmə, amma anam tək qalacaq axı. Sən də danışsana, nə deyirsən, hə? Anam niyə tək qalır, hə? Bizdədir də, hə? Uzaqbaşı gecəni də qalar, gülünə bir yerdə.
Bunu bitirdik bu söhbəti. Gəl! Salam. Gəl Şərqiyə xanım, gəl. Buyurun, buyurun, əyləş. Əyləş. Salam. Səmədlə danışdıq Şərqiyə xanım. Çox peşman olub. Üzr istəyir. Yəni, doğrudan da tək başına bu çətin işin öhdəsindən gəlmək onun üçün ağır. Dedi ki, Şərqiyə xanımla barışmaq istəyirəm. Gəlsin, elə bir yerdə işləyək. Yəni, əvvəl necə işləmişdinsə, belə də işini davam elətdirirsən. Ümid varam ki, bundan sonra münasibətiniz pozulmaz. Düzümü deyirəm, Səməd bala? Sizin sözünüz qanundur, müəllim. Ay, sağ ol. Onda dur, get denən bizə yaxşı bir çay gətirsin hər şey. Boş üstün. Cavab. Elə uşaqlarımızın yaşındadır. Sən nəinki işi? Yeri gələndə davranış qaydasını öyrən onu. Çinar müəllim, dediklərinizin hamısına canla başla əməl edeyim. Amma bir xahişim var. Buyur. Nə vaxt məni işdən çıxarmaq istəsəniz, xahiş edirəm özümə deyin. Özünüz demiş, uşağımız yaşındadır. Onun adı ortada hallanmasa daha yaxşı olar. Əmi, dedim, yenisini dəmləyirlər, indi gətirəcəklər. Bəli. Hə, oradasınız. Mən bir 20 dəqiqə gələrəm. Uzaqı 20 dəqiqə yanınızdayım. Oldu, oldu. Deyəsən, çayı mənsiz içəsə oldunuz. Mənə başqa sualınız qalmadı. Ay, sağ ol. Onda mən getdim. Sağ olun, görüşərik. Oldu, Səməd bala. Əziyyət çəkirsən, hə? Üzümə baxmaq utanırsan? Lənət şeytana. Mənim oğlum da belədir. Səni kimi. Dayaz qanır. Sonra dəməlinin əziyyətini çəkir. Ona görə sənə bir məsləhət verim. Heç vaxt küyə getmə. Bir söz deməzdən əvvəl, sonrasını fikirləş. Şərqiyə xanım, gəl yaddan çıxardıq. Müəllimin sözü olmasın, bəs barışdıq axı. Elə barışdığımız üçün məsləhət verirəm, bala. Sözüm ondadır ki, dalaşanda elə dalaş ki, barışmağa yer qalsın. Mən gedirəm Türkiyəyə. Mən gələnə kim açar sizdə qalsın. İşlə bağlı? Yox, elə belə istirahətə. Məllim bilir. Sənə demişəm özünə, icazə almışam. Bir dəqiqə bağışlayın. Hə, ana? Qadan alım, fikrim yanımda qalıb. Gəldi, müəllim. Nə dedi? Çıxartmadı. Öz işində qaldım. Nə yaxşı. Əmi dedi ki, mən yaxşılığı yaddan çıxartmıram. Şəkili deyir, şəkili. Daha doğrusu şəkilləri. Əvvəl razılaşmadım. Dedim, anam tək qalır. Onda dedi ki...
Ben de göndereyim. Hadi yok da dayı, ağ eleme. Mənə dedi ki, anan darıxırsa bizdə qalsın. Oradakı kızın adı nədir o qulluqçu kızın? Gülü. Hə, dedi eğer darıxırsa gülü ilə qalsın. Aa, nə yaxşı. Çox sağ olsun. Səməd, qadınam, bu gün çıxırsan? Cibində pulun zadın var? Yox, bileti bilirəm. Deyirəm, cib xərçliyim var. Hə? Bura bax, sarıları götürmüşəm, üstümdədir. Bugün satacağım geçsin, 5 aşağı, 5 yuxarı evde saxlamaq lazım deyil. Həm də 5-10 manat cibində pul olar da, qadınam sən, müdür adamsan. Gələndə özünə yaxşı paltarlar alarsan, qəşək paltarlar alıb gələrsən. Yaxşı, sağ ol qadınam, sağ ol. Qadan alım, Aygülü, bağışla bəx sözünü yarımçıq qoydum. Nə deyirdin? Hə, onu deyirdim axı. Məktəbdə oxuyan vaxt tez-tez Bakıdan yoxlama gəlirdi. Gəlib məktəbi yoxlayırdılar. Mən də üçüncü sinifdə oxuyurdum. Özdə birinci sırada otururdum. Yoxlamaya gələndə cavan gəlin idi. Gəldi, yaxınlaşdı mənə. Mən də totuş-motuş bir şey idim. Görənlərin hamının xoşuna gəlirdim. Gəldi başıma sığal çəkdi, dedi, ay gözəl bala. De görüm, sən böyüyəndə kim olmaq istəyirsən? Uşaq ağlım da. Dedim, az nə oxumaqsan? Məktəbi bitirən kimi varı vərəyə deyəcəm. Arvadı gülmək tutdu, gözündən su axdı. İnan ki, barmağını kəssən xəbər olmazdı. Bilirsən, niyə deyirəm? Uşaqlıqdan ağlım olmayıb. Qanmamışam ki, oxumaq lazımdır, ay gülü, oxumaq. Gülşən. Can Gülşən. Ay gülü, yorulmuşsan, düş aşağı gəl, bir stəkan çay çək. Ay qız, yox, işim çoxdur. At düş, onsuz da vaxtımıza var, mən də buradayam. Kömək eləyərəm, par-par parıldadarı. Sən canım, gəl, bir stəkan çay çək. Gəl, ey, gəl, iş qaşmır ha. Sən də mənim kim olmayı, özünə fikir ver. Gəl, otur. Ya Allah, sağ ol, ay gülü.
Dediğin yere gelmişim, tapa bilmirəm. Harda sansa çıx küçüyə gözləyirəm. Ne oldu ala lele? İki tane kafeyi de tapabilmişsin. Sen ki buralara yakışıdan iyisin. O zehirmara megabayt işledi. Hansı zamanında yaşıyorsun? Mekan gönderseydin rahat tapardım. Seherden şehir veyillenirim. Ala maşınla ne? Kafe buradır, lele long. He, ala maşınla ne? He, ne maşın, ayak yalın gelmişim. Maşını sattın? Ne o, satmamışım. Ustada da yine harap olup. O yolda neyse olup, kanın karadı. Yolda hiç şey olmuyor be Maksud. Bezdirmi sen benim. Bostanımda hıyar eğri biten kimi Cövdet gel, Cövdet gel. Kimen de öz hayatım var, öz işim gücüm var. Ne de ben ömür boyu senin işini dalınca kaçmalı ya. Baba, ağzını yayırsın be. Kızıllar sen badova yedi be. E yalan şunu atasın. Ulan min lene. Serinaz ovcunun içini eylemişti. Yalandan bu kadar söz düzü boşsun. Sen ne kuş beyin adamsan Maksud. Ne kişi de öyle yalan diyen sende zerre kadar ağıl yok. Bak Maksud gelirsen başa salıram, izah edirəm, analiz edirəm. Burnunu sallayıp çıkıp gedirsen. Sonra gedib Serinaz'dan iki kelime söz eşiden kimi yine senin beynin sönür. Cövdet gel, Cövdet gel. Baba. İt kimi ölü mühəniyə qapırsan, he? Serinaz danmır ki, deyir de deyir, kızıllar evde. Ama götürə bilmir. Niyə? Çünkü Çınar'a verir. Ha, indi mən neyiniyim? Ola canıvan zar elə. Sən girə bilirsən de o evə. Geç Çınar'la salamlar, özü bir tər sox evə, götür çıx da. Sən başın xarabdır, ya özünü məndən dəyişik salırsın. Mən elə şey eləyə bilmərəm, Maksud. Bu bir, ikincisi də inanmıram. Kızıllar o evde deyil. Cövdətin canı üçün Sərvinazın o qızılları qaytarmaq fikri yoxdur deyə gündə bir bəhanə atır ortalığa. Bəlkə də indiyə satıblar ya əridiblər. Ala, o qədər qızılı bu tezliyinə sata bilməzdir. Deyirəm sənə, bir torba qızılıydı. Mən də səndən neçənci dəfə eşidirəm ki, bir torbaydı qızıl. Sən öl özüm ölüm deyirəm, mənim qızıldan xəbərim olmuyor. Mənim Çınara nə qədər borcum ola bilər ki? Tutaq ki, mən götürmüşəm. Nə də mən aparıb onun hamısını Çınara verməliydim. Üstündən biraz götürərdim də. Bir torba qızılın üstündən biraz götürən oğlanın maşını ustada ola bilməz axı. Satar təzəsini alar. Düz demirəm. Deyirsən satarlar. Və satarlar, niyə satmırlar ki? Bu Sərvinaz çox tamahkar qadındır. Həm tamahkar da, həm də çox bilmiş. O bəlkə də əritdirib. Bilirsən niyə? Bilir ki, oğul yox. Zərgər tanışın mı? Ala buradayı burada. Burada zərgər tanışın mı? Balaca şəhərdir də. Deyirəm, bəlkə nə isə öyrənə bilmir. Şu tanış zərgər var, yeni tanısı nə bilim, nə kömək dəyər, onu nə öyrənə bilər ki? Harada oturur, hə? Haradadır? Şu buralarda yaxınlıqdadır. O buralarda çıx, onda dur gedək. Dur, dur, ürəyim partdır, mənə hələ belə atan olmamışdı. Ala dur da dur, bilmək olmaz, nə bilmək olar. Olmadı elə oldu benim. Yaxşı, yaxşı. Burada? Buralarda. Şəhərdə Ankara Medikalı neçədə nədir ki? Gözlüyüm ya, gedim. Birinci dəfədir gəlirəm. Rəhbərliyi ilə gərək görüşüb söhbət eləyəm. Yəqin ki, söhbətimiz biraz çəkəcək. Sən gözləmə, get. Onda işin qutaranda xəbər eləyərsən. Yaxşı.
Oy Fəxri, xoş gəlmisən, xoş gördük. Və sən dedin, səni işdən çıxardıqlar. Çıxardıqlar yox, qovublar, dəyək yarımladı. Ə, elədir. Və nə oldu? Məllim xəbər tutan kimi çağırdı, yanımda Səmədi danladı. Dedi, gəl, qal işində işdə. Bəl, Səməd nə dedi? Səməd kimdir ki, müəllimin yanında nəsə desin? Başını aşağı salıb qaldırmadı. O danlabaş səni nağılan işdən qovub. Fəxri... Özünü nəsə ayır, qudurub. Əsəbləşməyi, müəllim payını verdi. Yox, mən ondan ötürü gəlmişəm, bura. O kimdir ki, burada kimisə işdən qovur? Özünü nəsə ayır, ha? Harada dur, çağır onu gəlsin bura. Xayiş edirəm, əsəbləşməyi yoxdur burada. Bir müddət olmayacaq, Türkiyəyə gedib. Nəyə? Mənə dedi, istirahətə gedirəm. İstirahətə? Buna vaxtın istirahat edir, işin belə qızğın vaxtında. Neçə vaxtı tək işlədi də, yəqin cibini doldurub, indi də xərcləməyə gedir. Gələndə mən xəbər eləyərsən. Cövdənət, xoş gördük. Salam, Eynur, salam. Salam, Eynur, qardaş. Salam, qardaş, salam. Necəsən? Sağ ol, baxışı olasın. Günardan çıxıb, xeyri obralarda. İşimiz düşüb sənə, Eynur. Xeyri ola. Qardaşımızdır, yaman pis sizi bilə düşüb. Üstünə gəlmişəm ki, bəlkə köməyində idi. Nə olub şey? Maksud, mən iki dəqiqə qardaşı izah edeyim vəziyyətini. Deməli, bədbəxtin biraz qırqızlı var imiş. Evinə giriblər, aparıblar. Bura adamıdır? Yox, Bakıdan gəlir. Orada uğrayıblar. Hə. Burada niyə axtarsınız? Şübhələndiyi adam burada yaşayır. Ora qonaq çəkib. Mən də onun kimi bir şey. Aha. İndi bu bədbəxt ehtiyat edir ki, birdən aparıb zərgərə verərlər, əritdirərlər, izi itirmək üçün də. Başa düşdüm. Leynur qardaşımıza kömək elə. Ərkin çatan tanış zərgərlərdən soruş gör ki, məsələn, babat mal verməyiblər əritməyə. Belə soruşub maraqlanmaq olar. Amma şəkildən olsa, lap yaxşı olar, deyəcəm. Maksud. Aycan. Qızılların təsadüfən şəkli yoxdur. Aha, niyə yoxdur? Hamısını bir-bir çəkmişəm. Havlaya bax. Baxam, görüm o nəymiş, baxam. Qardaşım, çəkisini bilmirəm, amma sani dəqiq deyərəm sənə. Deməli, 5 dənə boyunbağı idi, 5 bilərzi idi, 19 üzü idi, 10 dənə sırğı idi, 3 salafan da dəst qızıl, qaşları da brilyant. Hə, fiş eləyərsən, sonra deyirsən ki, niyə çağırmısan? Qardaşım, bir şey eləyə bilərsən. Hə, Enver. Bax, qardaş, əl açıq oğlan. Kömək eləyə bilsən, yaxşı mükafat verəcək. Səhv demirəm ki. Valla, yox, yox, qardaşım. Sən bu işi düz qoş, barmağını hansına qoysan, o səndir. Hə, Nur, dillən görək. Cəvdətin canı üçün sən sözdə alınmamışsın. Bir yaxın uşaq var, dünən dedi ki, ona ayətmək babatmağı verir. Baxa bilərik ona. Qocuğum yerində, deyil mi? Telefon çarədədir. Eyniş, eyniş, eyniş. Eyniş, salam qardaş, necəsən? Eyniş-dən 5 dəqiqə söhbət eləmək istəyirdim. Yox, telefon söhbəti deyil. Haradasan? Orada ol, gəlləm. Cövdət, sən burada qala bilərsən, hə? Mən bir də buraları bağlamayayım. Uzaq 10 dəqiqə biz gəldik. Haa, problem yoxdur. Burada yaxınladır. Rahat işinizdə olun. Qardaşca, gedəyə qardaşım, Allah kərimdir. Bəlkə bir işi qıcı göründü. Gedək baxaq da, qardaş.
Salam əleyküm. Mənim bir qızılım var, onu satmaq istəyirəm. Bilirsiniz, zərgər dükanına aparmadım ki, satıcılar qiymət öldürür. Ona bir qiymət qoyarsınız. Xanım, bilirsiniz, mən... Narahat olmayın, hörmətinizi eləyəcəm. Buna bir qiymət qoyun da. Nə olub? Mənə niyə baxırsınız? Üzüyə baxım da. Otur. Nə? Eşitmədiniz vətəndaş. Otur. Siz məni zərgər zənn elədiniz, vətəndaş. Əslində isə mən vətəndaşların maddi əmlaklarının qorunması agentliyinin məsul müvəkkiliyəm. Adınız? Gülşən. Gülşən xanım, bu üzüyü sizdə hardandır? Etiraf edin! Əslində bizim əlimizdə kifayət qədər məlumat var. Məni vadar eləməyin, səsimin tonunu daha da qaldırım. Başqa nə var üstünüzdə? Nə var üstünüzdə? Bir də bu boyun bağlıdır. Bunlardan başqa nəsə var? Yox. Tək oğlumun canı ki, Səmədin canı ki, məndə olanlar budur. Telefonunuzu çıxardım. Nə? Qoddan açın. Özümü yığıram. Nömrəniz məndə qalsın deyə. Götür. Baxıram sənə. Yazığım gəldi. İndi anketliyin başqa əməkdaşları gələcək bura. Səni burada görməsinlər. Dur, get buradan. Yarım saatdan sonra zəng eləyəcəm. Hara desəm gələrsən ora. Sağ ol. Allah köməyində olsun. Yaxşı, uzatma, gir. Sağ ol. Qızılın, o Sərbinaz, o da sən. Xahiş edirəm, mənim yaxamı bırax, get davanı ondan çək. Vətəndaş Səfərova Gülşən. Bəli. İndi de görüm, o qızılları hardan uğurramsın? Çinar müəllim yoldaşına deyəndə eşitdim ki, bu qızıllar onların deyil. Kimdirsə Cövdət adında bir adamın əli ilə gəlib onlara. Məryəm nəsə bildi, xəbəri oldu.